Kişi həyat yoldaşını bıçaqlayaraq qətlə yetirib. Hadisə Mingəçevirdə baş verib. Elnur İsayev 20 ildən artıq birgə yaşadığı həyat yoldaşı Fərqanə İsayevanı aralarında yaranan mübahisədən sonra bıçaqlayıb. 37 yaşlı qadın xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Mərhumun atasının sözlərinə görə ər və arvad arasında tez-tez münaqişə baş verirmiş. Buna baxmayaraq ata qızına həyat yoldaşı ilə barışmasını, yenidən mehriban ailə olmağı tövsiyə edib. Qeyd edək ki, qətlə yetirilən qadın iki övlad anası olub. Mərhumun atasının sözlərinə görə qızı yaxın zamanlarda nənə olacaqmış. Faktla bağlı araşdırma aparılır. 23 ildir qızım ondadır. Bu 23 ildə mən bu zulmları çox görmüşəm. Hamısında biz bağışlamışıq ki, yəni uşaq var, uşaq var. Nəticəsi də budur. İndicə aldığım məlumata görə çox xəsarətlər yetirildi. Həmin dəqiqədə özüm də buradan çıxır, onu götürüb aparmışam ora. Orada bir ürəyini gördüm, bir də qabırqadan aşağıdan layihədən gördüm ki, bıçaq izləri var. Artıq çıxır, aldığım məlumata görə 8 bıçaqdır.